Dövlət başçısının sərəncamına uyğun olaraq əli və şəhid ailələri üçün 52 rayonda 375 fərdli ev tikilir. Onların bir hissəsi artıq hazırdır. Yevlax və Bərdə rayonlarında daha 16 belə ev istifadəyə verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sifarişi ilə bölgələrdə inşa etdirilən fərdi yaşayış evlərindən 11-i Yevlax rayonunda müharibəliləri və şəhid ailələrinin istifadəsinə verilib. Bu münasibətlə keçirilən mərasimdə Dövlət Sosial Təminat Xidmətinin rəisi Çingiz Əliyev ölkəmizdə müharibəliləri və şəhid ailələrinin sosial təminatının daim gücləndirildiyini, onların rifah halının yaxşılaşdırılması istiqamətində mühüm addımların atıldığını diqqətə çatdırıb. Dövlət başçısının ötən il iyunun 20-sində imzaladığı sərəncamla əlil və şəhid ailələri mini avtomobili, mənzil və fərdi evlərlə təmin olunurlar. Prezidentimizə də böyük dərin minnətdarımızı bildirirəm ki, bizi belə sevindirir. Hal-hazırda elə bizə tikilən evdə sizdən görüşdüm. Yəni Allah canlarını sağ eləsin ki, dövlətin qayğısı bizim üstümüzdə nə əsik deyil. Bərdə rayonunda isə 5 fərdi ev əlil və şəhid ailəsinin istifadəsinə verilib. Bir təmənnası döyüşür, amma bugün Ali Baş Komandanımız elə bir işlər görüb ki, bugün bizə böyük mülklər və maşınlarla və başqa-başqa işlərlə təmin edirlər. Mən şəxsən təşəkkür edirəm. Fərdi evlərin istifadəyə verilməsi münasibəti ilə keçirilən tədbirlərdə bildirilib ki, dövlət başçısının sərəncamı ilə 2014-cü il yanvarın 1-nə dək növbəyə dayanan 5731 əlil və şəhid ailəsinin mərhələlərlə mənzil və ya fərdi evlə təmin edilməsi nəzərdə tutulur. Sərəncamın icrası ilə əlaqədar iyunda Tərtərdə 54 mənzilli yaşayış binası istifadəyə verilib. Hazırda İmişli, Beyləqan, Şamaxı və Bakıda ümumilikdə 238 mənzilli olan 4 yaşayış binası inşa olunur. Samir Quliyev, Allah verdi.